Salam, hər vaxtınız xeyir. Hörmətli izləyicilərim, xoş gördük. Sizləri yeni bir ünvandan salamlayıram. Hal-hazırda sizlər üçün Bərdə şəhərinin tam mərkəzində, Koroğlu küçəsində Çinar restoranı ilə üz-üzə yol qırağı 11 sot torpağın içərisində 2 mərtəbəli ev təqdim edirəm. Gördüyünüz bu ev çox təcili satılır. İlk öncə onu qeyd edim ki, evin yerləşdiyi yer yol qırağı olduğu üçün, yəni obyekt yerinə tam yararlı bir yerdir. Ümumi 11 sot torpaqdan ibarətdir. İçərisində 2 mərtəbəli ev yerləşir. Həyətində gördüyünüz kimi əlavə tikililər, kölgəlik çardağı və sanitar qovşağı yerləşir. Yan hissəsində belə bir kiçik həyəti var. İndi isə vaxt itirmədən keçid alaq, mən sizlərə evin içərisini təqdim edim. Bura evin zal otağıdır. Çox gözəl geniş sal otağı var. Bütün otaqlar qoşa kubiklə tikilib. O tarafı niye açacaksın ki? Bura hamam otağıdır. Bura mətbəx hissəsidir. İndi isə keçid alaq evin ikinci mərtəbəsini təqdim edim. Evin qazı, işığı, suyu, telefon, internet xətti tam qaydasındadır. Sənədləri, kupçası tam qaydasındadır.